Salam, hər vaxtınız xeyir olsun. Günas TV-yə baxırsınız. Studiyada Aynur Zahiddin. Əvvəlcə avqustun 29-u Hicri Şəmsi təqvimi ilə Şəhrivər ayının 7-sinə olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Urmuda təqaüdçülər etiraz eyləmi keçirdilər. Xoyma halında su qıtlığı yarandı. İsrail İranın mövcudluğu barədə BMT-yə xəbərdarlıq etdi. Kanada İranın keçmiş səhiyyə nazirinin ölkəyə girişinə qadağa qoydu. Təbrizin maşinsazi futbol komandası bərpa olunur. İndi isə daha ətraflı. Urmuş şəhərində bir qrup təqaüdçi müəllim etiraz eləmi keçirib, onlar həbs edilən müəllimlərin azadlığını da tələb ediblər. Təqaüdçülər fondunun binası qarşısına toplaşan müəllimlər inflyasiya və məişət problemlərinin artmasına baxmayaraq təqaüdlərin artmamasına etiraz ediblər. Onlar bununla yanaşı həbs edilən müəllimlərin azadlığını da tələb ediblər. Həbs edilən müəllimlər azad edilsin, yaratmaz məhsul istefa versin və başqa bu kimi etiraz məzmunlu plakatlar qaldıran müəllimlər növbəti həftə eyləmlərini davam etdirəcəklərini bildiriblər. Qərbi Azərbaycan əyalətinin Xoyma halında su qıtlığı səbəbindən kənd təsərrüfatı və əkin sahələri məhv olur. Bu barədə bölgənin sosial media fəalları və yerli əhali paylaşım edib. Onlar əlaqədar dövlət qurumlarına müraciətlərinin cavabsız qaldığı üçün regional su şirkəti və Urmiyadakı əyalət valiliyinin binası qarşısında etiraz eyləmi keçirməyə hazırlaşdıqlarını bildiriblər. Bir müddət əvvəl Xoy şəhərində su qıtlığı və uzunmüddətli kəsintilərə etiraz olaraq fərmandarlıq binasının qarşısında eyləm keçirilib. Qeyd edək ki, bir sıra ekoloq və mütəxəssislər İran hökumətinin yanlış idarə etmə üsulu nəticəsində bu ölkədə su böhranının başladığını, yeraltı su qaynaqlarının 55%-nin tükəndiyini bildirirlər. Onların fikrincə, qarşıda gözlənilən su müharibələrində İran məcburi olaraq ön sıralarda olacaq. Atom Enerjisi üzrə Beynəlxalq Agentliyinin sədri Rafael Grossi agentliyin suallarının İran tərəfindən cavablandırılmadığını bildirib. İranın nüvə proqramı barədə işlərin yaxşı getdiyini deyə bilmək mərhələsinə hələ çatmamışıq. Tərəflər İranın nüvə proqramı barədə nüvə sazişinin çürüdüyünü deməsələr də, artıq bu sazişdən quru bir qabıq qalıb. İranın nüvə fəaliyyəti nigarançılıq doğurur. İran hələ də uranı 60% zənginləşdirir. Yanvar ayında götürdüyümüz nümunələrdə hətta 84% zənginləşdirmə müşahidə etmişik. Hərbi istifadə faizi isə 90% zənginləşdirmədir. İran bir neçə nüvə bombası üçün yetərli uran yığıb, lakin bu nüvə silahına malik olmaq anlamına gəlməz. İran hələ də agentliyin suallarına aydınlıq gətirməyib. Bu isə nigaranlıq doğuran bir məsələdir, deyə Grossi İsveçin Beynəlxalq Əlaqələr Müəssisəsində çıxışı zamanı qeyd edib. NATO-nun genişlənməsi naminə Avropa Komitəsinin sədri Günter Fehlinger X platformasında Avropa imperializminin törətdiyi cinayətlərə görə üzr istəyib. O bildirib ki, İran kolonialist ölkələr sırasındadır. Avropa imperializminin 1492-1975-ci ildəki çağlarında törətdiyi cinayətlərə görə dünya ictimaiyyətindən üzr diləyirəm. Mən çox təəssüflənirəm, lakin bu məsələdən artıq 50 il ötüb. Hazırki zamanda kolonialist ölkələr ancaq Rusiya, Çin, İran və müəyyən qədər də Hindistan və Braziliyadır. Mən dünyanı kolonializmə qarşı mübarizəyə çağırıram, deyə Fehlinger qeyd edib. Kanadanın Miqrasiya Naziri avqustun 28-də İranın keçmiş prezidenti Ruhani iqtidarı zamanı Səhiyyə Naziri olan Həsən Qazizadə Haşimiyə bu ölkəyə daxil olmaq və qalmaq barədə 36 aylıq qadağa qoyulduğunu bildirib. Kanadada yaşayan İranlılar sosial şəbəkələrdə nazirin Monrealda olduğunu əks etdirən şəkilləri paylaşıblar. Onun vaxtı ilə İranda insan haqlarını pozduğu ilə bağlı Kanadanın yeni ictimai təhlükəsizlik naziri Dominic LeBlanc və miqrasiya naziri Mark Millerə müraciət ediblər. Miller keçmiş X hesabında yazıb, əldə etdiyi məlumatlara və bu ölkənin qanunlarına əsaslanaraq Həsən Qazizadə Haşimi maksimum 36 ay Kanadaya gələ bilməyəcək. Ona yaşayış yeri adı ilə Kanadaya daxil olmaq qadağandı. Kanadanın miqrasiya naziri bu qadağanın səbəbini İran hökumətinin insan haqlarına etinasızlığı ilə izah edib və deyib ki, İran hökumətinin hərəkətləri qınaq obyektidir. Bu hökumətdə məsul olanların Kanada cəmiyyətində yeri yoxdur.
Buraxılışımız davam edir. Qismət Füzulioğlu Gözəliyev Azərbaycanın Türkmənistanda fövqəladə və səlahiyyətli səfir vəzifəsinə təyin edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Dövlət başçısının sərəncamı ilə Həsən Sultanoğlu Zeynalov Azərbaycanın Türkmənistanda fövqəladə və səlahiyyətli səfiri vəzifəsindən geri çağırılıb. Qismət Füzulioğlu Gözəlov isə Azərbaycanın Türkmənistanda fövqəladə və səlahiyyətli səfiri vəzifəsinə təyin edilib. Bundan başqa Bünyad Səmədoğlu Hüseynov Azərbaycanın Çin Xalq Respublikasında fövqəladə və səlahiyyətli səfiri təyin edilib. Prezident İlham Əliyev bununla bağlı da sərəncamı imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Əkrəm Akifoğlu Zeynalı Azərbaycanın Çin Xalq Respublikasında fövqəladə və səlahiyyətli səfir vəzifəsindən geri çağırılıb. Prezident İlham Əliyevin digər bir sərəncamı ilə Nəsir Natiqoğlu Məmmədov Azərbaycanın İraq Respublikasında fövqəladə və səlahiyyətli səfiri təyin edilib. Prokurorluq işçilərinin xüsusi geyim forması və fərqlənmə nişanları ilə təmin edilməsi normaları təsdiq edilib. Başnazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Prokurorluq işçilərinin xüsusi geyim forması və fərqlənmə nişanları ilə təmin edilməsi normaları təsdiq edilib. Başnazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Qeyd edək ki, fərqlənmə nişanları prokurorluq işçilərinə hər geyim forması üçün 2 il müddətinə verilir. Qulluq keçmənin xüsusiyyətləri nəzərə alınmaqla işçilərə növbəti olaraq verilən xüsusi geyim formalarının əvəzinə Baş prokuror tərəfindən Maliyyə Nazirliyi ilə razılaşdırılmaqla müəyyən edilmiş qaydada pul kompensasiyası verilə bilər. Davam edirik. Ötən gün Azərbaycanın xalq artisti, kinorejissor, ssenarist Vaqif Mustafayevin 70 illiyi keçirilib. Tədbir Nizami Kinoteatrında baş tutub. Bugün Azərbaycanın xalq artisti və rejissoru Vaqif Mustafayevin yaradıcılıq gecəsidir. Onun adına təşkil olunmuş tədbir hal-hazırda qarşısına dayandığımız Nizami Kinoteatrında təşkil olunacaq. Gəlin birlikdə baxaq görək bugün bu tədbirdə kimlər iştirak edəcək. Çok güzel bir halk artisti, siz de öyle diyorlar. İyi bir yönetmen. Biz de bugün bu geceye katılıyoruz. Kendilerine de teşekkür ediyoruz. Bugüne kadar kaliteli işlere, kaliteli projelere imzasını atmış. Biz de bugün sizi gibi izleyeceğiz. Bakalım nasıl olacak. Bizim için de yeni, ilk. Hayırlısı olsun. Evvela tebrik ediyorum. Onun bu günleri 70 yaşı tamam olur. 70 yaş yani öyle bir yaşlı ki, ahıl bir yaşlı. Ama bak benim çox cavan görünür buna baxmayaraq. Amma Vaqif Mustafayev Azərbaycan kinosu üçün çox vacib bir insandır. Çünki Azərbaycan filmlərini, Azərbaycan kinosunu dünyada tanıdan bir rejissordur. Mən bir şeyə tam əminəm. Azərbaycan mədəniyyətində, ideologiyasında, təbliğatında əgər Vaqif Mustafayev kimi ustad bir sənətkar varsa, orada ancaq fəxarət var. Və mən çox sevinirəm ki, bugün mənim canım, ciğərim, dostum Vaqifin 70 illiyidir. Bunlar 3 nəfər yedilər qızım. Siyavuş Kərim idi, Ənvər Həsənov idi, bir də Vaqif Mustafayev. Biz bunlara kinostudiyada sın palka deyirdik. Yəni kinostudiya koridorlarında böyüyən uşaqlardır. Yəni bunların əti, canı, ruhu, həyatı, hamısı kino ilə bağlı adamlar. O dər, o divarlar, pavilyonlar, sexlər, hamısı bunlarla bağlı şeylərdir. Və şükür Allaha ki, belə bir mühitdə Vaqif Mustafayev yetişdi. Azərbaycan kinosuna öz möhürünü vurdu və gəldi 70 yaşına çatdı. Allahdan arzu edirəm ki, üzü yuxarı getsin, harada inşallah qismət o qədər. Mən Alman Azərbaycan Cəmiyyətinin sədriyəm və Oberhausen qısa metrajlı kino festivalı bilirsiniz ki Almanya'da keçirilir Oberhausen şəhərində və orada Vaqif müəllimin bir əsəri bir filmi muzeydə saxlanılır bu da Azərbaycan adına fəxirdir yəni ki biz bir Azərbaycanlı kimi bundan fəxr edirik ki orada da bizim bir nöqtəmiz var Vaqif Mustafayev Azərbaycan kino mədəniyyətinin bir zirvəsidir Və mən arzu edirəm ki, Vaqif Mustafayev həmiş o zirvədən Azərbaycana və dünyaya baxsın və bizi bir daha dünyaya tanıtsın ki, biz kimik, biz varıq, biz Azərbaycanlıyıq, biz böyük mədəniyyət yaratmış bir millətin övladlarıyıq. Çox sevinirəm ki, bu rejissorumla mən daim işləyəm və arzu edirəm ki, ona bir ilk öncədən can sağlığı, sonra da daim filmlər çəksin və biz sənətkarları da o möhtəşəm filmlərində
həmişə məşğul eləsin. Ona ancaq can sağlığı, yaradıcılıq müvəffəqiyyətləri və sevinirəm ki, bugün onun doğum gününün gecəsində iştirak edirəm. Bu fəqət Azərbaycana dəyər, bu Güney Azərbaycana da tanıyırlar hamı vaqifi o cür bilirlər, xoşlayırlar, edirlər. Və mən görmüşəm hətta başqa məmləkətlərdə də. Yəni, vaqif, bilirsiniz, o incəsənət adamlardandır ki, bu Azərbaycan milləti, dövləti, hükuməti bunu gələ nə qədər lazımdır, bunu qorasınlar. Onun filmləri tək Azərbaycanda yox, xaricdə də çoxlu demək yaxşı yerlər tutub, medallar alıblar, diplomlar alıblar. Həmişə ucada olsun. Həmişə Azərbaycan da fəxr eləsin ki, belə bir rejissorumuz var. Vaqifin yaratdığı əsasən komediya janrı filmləri doğrudan da bu günləri müasir həyatımızda çox maraqla, diqqətlə izlənilir, yüksək ona qiymət verilir. Azərbaycan sənətinin rejissoru, Azərbaycanın xalq artisti, Azərbaycan kinosunda yeni səhifə açan Vaqif Mustafayevin bugün 70 illiyi tamam olur. Onu bugün də yalnız buraxmayan sənət dostları ona işlərində uğurlar, həyatında can sağlığı arzuladılar. Dünya gündəminə nəzər salaq. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan və Rusiya Prezidenti Vladimir Putin sentyabrın 4-də görüşəcəklər. Bu barədə Rusiya Telegram kanalları Habertürk telekanalına istinadən məlumat yayıb. Məlumatda Ərdoğan və Putinin Soçidə danışıqlar aparacaqları qeyd olunub. İslamabad məhkəməsi Pakistanın sabiq baş naziri İmran Xanın cəzasını ləğv edib. Qeyd edək ki, bu ilin iyun ayında İmran Xan 3 il müddətinə azadlıqdan məhrum edilmişdi. Məhkəmə İmran Xanın Girov müqabilində həbsdən buraxılmasına qərar verib. Bu barədə Əl Cəzirə telekanalı məlumat yayıb. Qeyd edək ki, bu ilin iyun ayında İmran Xan 3 il müddətinə azadlıqdan məhrum edilmişdi. Xatırladaq ki, ölkənin sabiq baş naziri və müxalif Pakistan Ədalət Hərəkatı Partiyasının rəhbəri olan İmran Xan ona və həyat yoldaşına məxsus Əl-Qadir fondundan istifadə edərək çirkli pulların yuyulmasında ittiham olunur. Amerika Birləşmiş Ştatlar Prezidenti Joe Biden gələn həftənin sonunda Vietnama səfər edəcək. Səfər zamanı iki tərəfli əməkdaşlıq haqqında danışıqlar aparılacaq. Bu barədə Ağ Evdən məlumat verilib. Prezident Joe Biden sentyabrın 10-da Vietnamın paytaxtı Hanoi şəhərinə səfər edəcək. O, Hanoi-də Birləşmiş Ştatlar və Vietnam arasında əməkdaşlığın dərinləşdirilməsi yollarını müzakirə etmək üçün baş katib və digər yüksək səviyyəli liderlərlə görüşəcək deyə məlumatda bildirilir. Məlumatda həmçinin qeyd olunur ki, liderlər regionda sülh, firavanlıq və sabitlik mövzusunda müzakirə edəcəklər. İsrail ordusu gecə əməliyyatları zamanı terrorçuluqda şübhəli bilinən 24 nəfəri saxlayıb, hadisə zamanı silahlı qarşı durma baş verib. Bu barədə ordu komandanlığının mətbuat xidməti məlumat yayıb. İordan çayının qərb sahilində gecə əməliyyatları zamanı İsrail ordusunda xəsarət alanlar barədə məlumat verilməyib. Həmçinin əlavə olunub ki, terrorçuluqda şübhəli bilinən daha 10 nəfər axtarışdadır. Qeyd edək ki, İsrail hərbçiləri ötən ilin aprel ayından etibarən ölkənin müxtəlif şəhərlərinə edilən terror hücumlarına cavab olaraq İordan çayının qərb sahilində antiterror əməliyyatı çərçivəsində hər gün reydlər həyata keçirir. Sonda əsas xəbər başlıqlarına bir daha nəzər salaq. Urmuda təqaüdçülər etiraz eyləmi keçirdilər. Xoyma halında su qıtlığı yarandı. İsrail İranın mövcudluğu barədə BMT-yə xəbərdarlıq etdi. Kanada İranın keçmiş səhiyyə nazirinin ölkəyə girişinə qadağa qoydu. Təbrizin maşinsazi futbol komandası bərpa olunur. Belə, hörmətli tamaşaçılar, bu saata və bugünə çatdıracağım əsas xəbərlər bunlar idi. Sabah yenidən görüşmək ümidilə, salamat qalın.